çıxarılmış 13 il azadlıqdan məhrum etmə cəzası qüvvəsində saxlanıldı. Və bununla da Azərbaycan hakimiyyəti göstərdi ki, bütün dünya dəyişsə də onun dəyişmək fikri yoxdur. Azərbaycan hakimiyyəti göstərdi ki, İlham Əliyevin Putinlə, Lukaşenko ilə müttəfiqliyi təsadüfü deyil, onların siyasətini, onların insan haqlarına olan nifrət siyasətini bölüşür və ona görə də bugün suçsuz bir insan Niyaməddin Əhmədov kirayədə yaşayan, heç bir maddi imkanı, daimi iş yeri belə olmayan insan terroru maliyyələşdirmək kimi absurd ittihamla mühakimə olunub. Bütün Azərbaycan xalqı, Dünya Birliyi bilir ki, bu sifarişli qərardır. Bu sifarişli qərarla Niyaməddin bəyə qarşı 13 il azadlıqdan məhrum etmə cəzası verilib və utanmadan o qərarı qüvvəsində saxlayırlar. Bütün Azərbaycanın və bütün dünyanın qarşısında ifşa olunmuş qərarı qüvvəsində saxlayırlar. Bir daha onu göstərirlər ki, Azərbaycan xalqına qarşıdırlar. Azərbaycan xalqından deyillər. Bütün gücləri ilə, bütün bacarıqları ilə sona qədər avtoritarizmi, diktatura hakimiyyətini qoruyub saxlamaq istəyirlər. Və görünür ki, elə belə deyilmiş də, bu adamlar bizim bütün xoş arzularımıza rəğmən hər hansı bir dəyişikliyə, islahata, plana qadir insanlar deyillər. Biz nə qədər çağırışlar eləyirik ki, özünüzü zorla həmin o Putin, Maduro, Lukaşenko siyasına salmayın, xalqa doğru addım atın, hələ şans var, bu günahsız insanları azad eləyin, bu sifarişli həbsləri dayandırın, Azərbaycan xalqı ilə savaşı dayandırın, hünəriniz çatsın ölkədəki işğalçı qüvvələrə qarşı mövqe bildirin. Mövqe bildirə bilmirsiniz, heç olmasa onların müttəfiqi olmaqdan imtina eləyin. Amma bunlar nə edirlər? Bütün dövlətin resursu ilə çalışırlar Azərbaycan xalqının haqlarını əlindən alsınlar, Azərbaycan xalqına divan tutsunlar. Bütün dünyanın təcrübəsi göstərir. Heç bir avtoritar rejimin, Azərbaycandakı anti-xalq avtoritar rejimin də heç bir perspektivi yoxdur. Son mərhələni yaşayırlar. Təkcə Azərbaycanda yox. Bütün dünyada avtoritar rejimlər son mərhələni yaşayırlar. Bizim istəyimiz ondan ibarətdir ki, Azərbaycan hakimiyyəti özünə də, bu millətə də daha böyük acılar yaşatmadan bu millətin önünü açsın. Hələlik eşitmirlər. Amma bir gün eşitməli olacaqlar. Kaş ki, o zaman eşitsinlər ki, artıq gec olmasın. Ona görə də bugünkü məhkəmə ilə əlaqədar olaraq biz Azərbaycan xalqının iradəsini ifadə edərək deyirik ki, Niyaməddin Əhmədova qarşı, siyasi məhbuslara qarşı bu divan tutma əməliyyatları Azərbaycan xalqına divan tutma əməliyyatıdır. Azərbaycan xalqına qarşı anti-xalq, anti-milli hərəkətlərdir. Və Azərbaycan xalqı bu sifarişli hökmləri verənləri də, sifariş verənləri də bağışlamayacaq. Sağ olun. Atasının sözü var, ata. Mən də Niyaməddinin atası. Onu demək istəyirəm ki, bu məmurlar, bu Azərbaycan gənclərinin bu vətənə eşqi, məhəbbəti, torpaq qədri bilən gənclərə bu Azərbaycandakı məmurlar bir belə aqressiv olmaz. Belə bu millətin ancaq elə bil bunların acı həyəti çalışdıqları bu Azərbaycanın cəngavər belə torpaq sevən, mərd, qeyrətli oğullarını sındırmaqla məşğuldur. Bunların özgə vakitli humanist hərəkətləri ancaq ermənilərə qarşıdır. Ancaq vətəni dağıdıb korrupsiya eləyənlərə qarşıdır. Terroru əsil eləyənləri buraxır, onlara imkan verir. Bunların ancaq bu məmurların fikri, zikri ancaq Azərbaycan mərdlərini, Azərbaycanın tərkibini, canını, qədiyyatını çəkən olanları sındırmaqla məşğuldur. Bir belə olan hadisələrin hamısında görürük ki, bunların ayrı millətə, ayrı öz həmkarlarına, hamısının öz balalarını adalarda, keyflərdə, damaqda, amma Azərbaycan oğullarını, o vətənpərvər oğullarını sındırır. Haraya gedir onların qabağına agresiv hərəkətlərlə, agresiv, bax belə yox yerdən olan 15 il həbs bir kasıb gənc oğlun, kirədə yaşayan bir gənc oğlunun, günəmuz işləyən oğlunun terrorla nə əlaqəsi ola bilər? Onun nə maliyyəcə, nə çağırışı, nə şeylər, belə maddələri onlara qoymaqla bu Azərbaycan xalqına bu qəsdir. Azərbaycan oğullarını sındırmaqdır, Azərbaycanı məhv eləməkdir. Bu beləliklə bunlar özünü nə qədir yaşadar? Nə qədir? Mən xahiş edirəm, belə işlərdə bütün o Azərbaycanın o namuslu, qiriyyatlı cavanları, anaları, ataları,
Qardaş, hamısı bunu ayağa durmalıdır. Belə hakimiyyətlə razılaşmağa dəyməz. Ola bilməz. Bir adamın bir ay karantin rejimini pozma maddəsi olan oğlu gətirib 15 il sürünə buna o qədər cəza veribsən 20 il əvəz olur. Bunu gətirib, belə bir insanı gətirib 15 il həb, 14 ilə salıb, ondan da 13 ilə salıb, bunu da qüvvədə saxlayıb. Bu nə deməkdir? Bu xalqı saymamaqdır. Azərbaycan xalqını saymamaqdır. Belə hakimiyyət. Bu hakimiyyət də gərək belə şeylərdə bilməyən bu məmurlarının üstündə dura bir buna nəzarətçilik elə, belə həyat, belə yaşayış. Bu hadisə heç bir yerdə, heç bir ölkədə belə bir hadisə olmuyor ki, kasıb bir çaban uşağı heç bir işlə, heç bir terrorla, heç bir cinayət içində əli olmayan insana 15 il ve həbs kəsilir. Bunu heç bir həyatda, heç bir ölkədə, heç bir dünyada belə bir şey olmuyor. Ama bu işlə də əlaqədar elə bizim devletler içində də nüfuzdan düşmüşük, xalqlar içində də nüfuzdan düşmüşük ölkəmizdə belə bu belə bir işler hamıya belə bir pis nümunədir. Necədir, özür məhkəmədə çıxış elədi ki, öz günahım deyim, nəyim günahım olub, 2 ildir deyim, mənim mühakimə eləyir. Əsas qoysun, ortaya qoysun ki, mən nə etmişəm, nə iş tutmuşam, hansı terror eləmişəm, hansı cinayət eləmişəm, ortada fakt yoxdur. Ucada bir ay karantin rejimini pozma maddəsini gətirdi 2 ilə, 4 ay artırma, istintak apara 4 ay artırdı, 2 ilə gətirdi çıxardı. 2 ildə axırda da belə bir qeyri qanunsuz maddələri qoydu üstünə. İndi bunun bu hakimiyyəti nə qədər olmasa bütün dünya dəyişir, heç olmasa bu indisə də bu hakimiyyət gərək bunu nəzərə ala bir bunu bu millətinə, bu xalqına qarşı belə etibarsızlıq, belə aqressiv hərəkət olmaz axırı. Ümid edək ki, yəqin ki baxılacaq düzələr, nə bilim mən. Heç də gedişatdan elə görək də bunu.